bir çoban qızını gördüm çeşmə başında. Ay aman, bir çoban qızını gördüm çeşmə başında. Ay aman, qoşaqlar var özündə, bəsmə qaşında. Vay, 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 qoşaqlar var özündə, bəsmə qaşında. Aman, aman. Dilbərə göndərdim gümüşdən qayçı, üzünə yazdırdım mən sənə elçi. O gün üzəyə düşən ey məhnə zülfü pürxəmdür ki xəlqi bir-birə vurmuş qəribə aləmdür. Edib cəhanı müsəxxər ələm vurub qəddün. Fəda o qamətə canım, nə türfə əl-əmdün. Təbarək Allah, bu qəddü qamətə düşüb danə, bu danənin həvəsin bilməyən nə Adəmdür, əmanəy.
öpər də hanımı hər kim həyatı xoşqal o kimsəyə daim yanında həmdəndir hanı bu cilvədə tamuz bu yerişdə təzər ilahi Buna girişmə, bu nazı nəçən xəmdür Veribdir dayə sənə Veribdir dayə sənə tifl olanda mayəyi naz Məsihiyyəsi özün sən o dayə Məryəmdir Mən öz qiyamətimi görmüşəm, gedək vayiz Təbirə yoxdur qiyamət, dübarə xürrəmdir, ay əman, əman Cəmal, əman, Can getdi ləbə, ləbləb canana yetincə Can getdi ləbə, ləbləb canana yetincə Tuti həvəs oldum, şəkəristana yetincə Kız istədiyi abi həyatı tapa bildi Şəhd ilə bir canan mənin alana yetincə Fəhm eyyət ki, məməl aşıqəm ey zahidi bizə Fəhmət ki, məməl aşıqəm ey zahidi bizə Gör bir nə çəkib dil şəhi mərdanə yetincə Həm qıldı əlif qəddimi eşqində o şahın Muyur Mur oldu məcəbbəz mi Süleymana yetincə Hal əhli bilər halını hal əhlimin ey dil Gizlət qəmi külhanının adana yetincə istərdi dünən Hacıya dəvəsü cəmal ey O tutdu qələm yandı Qələm dana yetincə əman əman Yarım əman əman Ay əman əman Ay qız çoxdandır kəsmirsən məndən nəzər Həsrətinlə yanıram, yoxdur heç xəbər Kəsirdir qəsdim əcəllad kimi gözlərin Kəman bir tərəf, bir sayan bir tərəfdən Kəsirdir qəsdim əcəllad kimi gözlərin Kəman bir tərəf, bir sayan bir tərəfdən Həsrətin dayan əyan Sən əsibili dildar Mən mən ayrı sanıqdım Səni azalım əmriyəm Sən meşgul edimdir Sən meşgul edimdir Bu aşıq zarı görəcəyim Sən meşgul edimdir Sən meşgul edimdir Bu aşıq zarı görəcəyim Bu aşıq zarı
gör nəcəbim.